dəfələrlə yazmışam. Mən yol pulum olmayıb. Dəftər alqıyla, ruçka alqıyla, konvert alqıyla. Bunlar hamısı pul edir. Onların cibləri dolur. Mənim kaşlokum boşalır. Mənim kaşlokum boşalır. Mən yaxşı maaş ala bilmirəm. Nə üçün iş yeri yoxdur? A, mənim qonşum fahişədir, narkomandır, narkomanlıq edir. Blok narkoman xana olub, fahişə xana olub. 26-cı mənzildə yaşayır. Blok olub, niyə baxmırlar buna? Polisə deyirsən, polis deyir ki, narkotika istifadəçilə biz heç nə eləyə bilmərik. Bir də deyir, mənim... İlham Əliyevdən narkomaniyə doğru. İlham Əliyevdən əxlaqsızlığa doğru. İlham Əliyevlə piyaskəliyə doğru, İlham Əliyevlə uçuruma doğru, İlham Əliyevlə nə verib daha hər ölkə başlanıb gedir əxlaqsızlıq. Bir iş görmədi, İlham Əliyev nə başçı, mən deyirəm ki başçı, Yatam deyir ki başçı atama şikayət edim, İlham Əliyev şikayət edirəm. Yəni dövrəsi ola, bizim ki, dini imanı olsun ki, sizin ölkədə atdım biləyim. Azadlıq istəyirik. Biz İlham Əliyev istəmirik. Azadlıq istəyirik. Sulapalım məni. Ha, gəl üstümə. Ne istəyirsiniz ha? Biz azadlıq istəyirik. Biz xalqa. Biz xalqa istəyirik azadlıq. Siz bizi həziyyət verin. Biz xalqa istəyirik. Ey dərək, İlham Əliyev bizim sıxır. Biz yaşaya bilmirik. Özürsə təqdim edin. Əziz kanal izləyiciləri, gördüyünüz kimi bugün içəri şəhər Bakı Şəhər İcra Hakimiyyətinin qarşısında aksiya təşkil olunub. Artıq 3 nəfər saxlanıldı. Əziyyət çəkirik biz. Nəyə görə erməniyə şərait yaradırlar? Erməni yığışır, deyir ki, Xan kəndindən mən buranı istəyirəm. Mən də öz torpağımı istəyirəm. Mən də Qərbi Azərbaycanı istəyirəm. Amma əsas tələbləriniz nədir? Bu gün niyə gəlmişsiniz? Əsas tələbim odur ki, əziyyət çəkirik. İş yeri yoxdur. Mənim evlatlarım ali təhsilli. Özünüzü təqdim edin. Həsənova Minan Qurbanəli qızı. Hal-hazırda əziz izləyicilər, artıq 6 nəfərə yaxın insan saxlanılıb. Tam tələbləriniz nə idi? Məndən bir tələb. Heç nə davam. Sosiala vermirlər. Bizim adımıza vergini adı yazıblar ki, biz hansısa bir müəssisə işlədirik, dükan işlədirik. Vergilər Nazirliyinə mənə məktub gəlmişdi. Telefonuma. Ali təhsilliyə ancaq heç bir müəssisədə ixtisasım üzrə heç bir mənə iş vermirlər. Çox acınacaq. Özünüzü təqdim edin. Əziz kanal izləyicilər, hal-hazırda
7 nəfərə yaxın aksiya iştirakçısı saxlanılıb. Azərbaycan xalqının azadlığını önünə açsın. İlham Əliyev bu gün Azərbaycan xalqının azadlığını özünə qaytarsın. Azərbaycan xalqının etiraz hüququnu, mitinq hüququnu özünə qaytarsın. Bizə meydan versin. Arzu Məmmədov Azərbaycan xalq cəbhəsinin üzvü. Siyasi məhbuslara azadlıq istəyirik. Ölkədə korrupsiyanın, monopoliyanın aradan götürülməsini istəyirik. Bir sözlə bu xalqa azadlıq istəyirik, bu xalqa xoşbəxtlik istəyirik. İlham Əliyev, sən bu xalqın azadlığını qaytaracaqsın özünə. Sən istəsən də, istəməsən də, bu xalq azadlığını qaytaracaq. İlham Əliyev, Azərbaycan xalqının azadlığını qaytaracaq. Avtobuza. Azərbaycan xalqının azadlığını qaytaracaq. Azadlıq. Arzu Məmmədov adlı xalq cəbhəsinin üzvü saxlanıldı. İştirakçı saxlandı. Adlı soyadınız? Nailə Dadaşova. Adlı. Aksiya iştirakçısı saxlandı. Əziz izləyicilər, hal-hazırda 10 nəfər aksiya iştirakçılarından saxlanılıb. Adlı geyir aksiya. Laf atla geyir. Əziz kanal izləyiciləri, gördüyünüz kimi 11 noyabr Bakı Şəhər İcra Hakimiyyətinin qarşısında aksiya təşkil olunub. Hal-hazırda 11-ə yaxın aksiya iştirakçılarından saxlanılıb. Cəmaat öz hüquqlarına, sizin kimi hüquqlarına yəni deməyə gəlibdir. Sadəcə olaraq ən azından hüquqlarını deyib, sonra paylaşsa o yaxşı bir şeydir. Siz də aksiyaya gəlmişsiniz? Yox, məndim var. Bəli. Yox, məndi. Kim aparacaq? Hələlik. Hələlik sonra.
sonra yığışın gəlir, sözümü deyəcəm. İstəyəm sonra sözümü deyəcəm. İndi demirsiniz da. Dayının problemi var. Şey, ümumiyyətlə bu aksiyonun bağlı nə deyə bilərsiniz? Problemi var dayının. Aksiyonun bağlı, kız qalasının yanında mənim 3 mərtəbəli mülkümü əlimdən alıb İlham Əliyev. Da bundan artıq nə deyəcək? Gözün qabağında 10 dəfə keçirdi belə elə. Uçurtdu, gəldi, ekskavator qaldırdı, uçurtdu. Səbəbi nə idi? Səbəbi orada Paşa Holdingə Mən burada adam gözləyirəm. Yox, heç yerə. Aşıb gözləyirəm. Heç yerə gəl. Getmirəm. Yola saldım. Adam var, otura gedirəm ora. Gedirəm ora. Adam var, gedirəm. Yola saldım, avtobusa geçsin. Yola saldım. Hər yıxan mən. Düşmə əlimə alıb düşür. Avtobusa. Gəl bura aşağı, bu tərəfə. Sizin adınız, soyadınız? Əliyev Qurban. Əliyev Qurban. Vətəndə ciddi edir ki, onun 3 yarımdan alır. Bəli, bəli, İlham Əliyev. Köməklə, arxadan bir dəfə köməklə sənə. Qurban Əliyev adlı şəxs saxlanandı. İddia etdi ki, İlham Əliyev onun mülkünü əldən alıb. Bu şüarları səsləndirərək buz patrul maşınlarına mindirilib ərazidən uzaqlaşdırırlar. Bir nefer hava hazırda bize bakır. Ve ikinci nefer de...
onları görebilirim. Sağ ol. Kemal'im, bugün aksiyonun bağına diyebilirim. Aksi hele baştan bak, biz monitörün yaparız. Hele ki kenarlaştırma var, belə deyil. Artık belə su amansızlık vs. aşırı bir şey görmüyor. Çok sağ ol. Sağ ol. Təqdim eləyim. Adam kimi bu. Bu qolum ağır. Allah qədər adam bilər. Bax, bunu bax bu. Əllərin quru səhərlər. Quru səhərlər baxın. Siyasətə tam özünüzü təqdim edin. Çıxmışam pensioner arvadam. Tələblərinizi dedin. Quliyeva günləri. Tələbləri yerinə yetirib bu səhər istifa verir. Onun istifası tələb edilir. Bu səhərini də qoyun çıxmışam. Yol aç zahmet olmasa. Aziz kanal izleyicileri, artık iki nefer de yeniden saklandı. Özünüzü təqdim edin. Sevim Muradova'nın ve başka bir iş yeteri polisle götürdüler. Aziz izleyiciler, hal-hazırda 5 nəfər de yeniden saxlanıldı. Özünüzü İzləyiciləri, gördüyünüz kimi artıq 20 nəfər yaxın insan saxlanılıb. Qaçma! Kadınlar bu tarafa. Oo.
azatlığımı ver. Azatlık ver. İnsanlara azatlık ver. İnsanlara azatlık ver. Yavaşça Bircan telaşma. Bırakın. Gördüğünüz kimi əziz izləyicilər, yenidən bir nəfər saxlandı. Avtobusların içində belə aksiya iştirakçıları azadlıq tələb edirlər. Adlı soyadlı. Ama sol lazım. Gördüğünüz kimi Tofiq Bey de saklandı. Demek Tofiq Bey saklandı, Paris saklandı. Aziz Nemiye saklandı. Hadi. Hadi olsun. Adlı soyadınız? Baxı cəhvəsiniz və zorakılıqla bax, polislər belə eləyirlər. Aksiyaya gelmeye talebiniz nedir? Talebimiz bunu da
Buyurun, buyurun. Buyurun. Niye gelmişsiniz? Allah'a niye gelmişsiniz? Hanım. İstifa demeye gelmişim İlham Aliyev'e. Ve polis kızlara reddol demeye Sen yalan adam yok. Çin Efer. Adın soyadınız? Çin Efer Besti. Çin Efer Besti. Adam ismi. Saçını yolursunuz onun. Saçını yolur hala hazırda. Polisler bakın. Terzi göstererek. Kadın polislerimiz terzi gösterir hanıma. Hadi olma. Gördüğünüz gibi aziz izleyiciler, polisler, hanım polisler hatta. Azatlık! Gördüğünüz gibi hanım polisleri kadınlara terzi göstererek saçlarını yolurlar. Dayanın burada, kesin yolun burada. Gördüğünüz gibi metrodan çıkan vatandaşlara icazı verilmir ki metrodan çıkarken yalnız geçitten geçmeye müracaat edirler. Ağayev Bedirxan müəllim xalq cəbhəsinin üzvlərində apardılar. 376 nəfər baxır. Çox az. Hal-hazırda polislər izin sallara təzik göstərərək əraziyə uzaqlaşdırmağa çalışırlar. Adınız, soyadınız?
gördünüz ki polis rəhbərlərinlə belə vətəndaşlarımızı örtərək çəkilişə icazə verdilər. Qarabağçı. Gelin keçi. Ayıp olsun sizin için, ayıp olsun. Ayıp olsun. Öp kendine gidin. Niye gelmişsin hanım? Rahat konuş da. Hal-hazırda gördüğünüz gibi vatandaş ağlayarak polislerle uzaklaştırdılar. Hoş geldin, ölmedin. Öyle mi? Siz aksiyaya gelmişsiniz. Bəli, mən bu oğru hakimiyyətinin istifasını tələb eləməyə gəlmişəm. Mən bu oğru hakimiyyətinin istifasını tələb eləməyə gəlmişəm. Özünüzü təqdim eləyin. Mən öz haqlarım üçün gəlmişəm. Məmmədov Nasur Əjdəroğlu, 1-ci qrup Qarabağlı. Hansı rayondan? İsmaili rayonundan. Bəy, tələblərinizi səsləndirin zəhmət olun. Tələbim odur ki, 1-ci imtiyazlarımı istəyirəm. 4 dənə övlad oxuturam. İmkanım çatmır. Bütün o zadlarım oğurlanıb. Qazi imtihanlarının qarşısının alınması istəyirəm. Eləmə, Məliyev, eləmə. Qardaş, əməliyyat olunmuşam. Eləmə, eləmə. Zəhmət olmasın. Zəhmət olmasın, xaric olun. Gördüyünüz kimi, əziz izləyicilər, 1-ci Qarabağ qazisinin iştirakçısı. Bu hakimiyyət, bu hakimiyyət. Bu hakimiyyət, bu hakimiyyət. Və əraziyyəm uzaqlaşıq. Məhməd olun, əraziyyəm. Birinci bir qara verəcəm. Mənim bütün imkazlarım uğranıb. Mənim tərəfiz, karıca dövülməsi istəyirəm. Çünki mən Rus, faşizmiz ordusu sayəsində əli olmuşam. Sizin üçün nəyə bilməliyəm? Mənim üçün, mənim üçün dörd otaqlıya tikilməlidir, uğranıb hər bir şey. Bir dənə baxım, daxıma tikilməlidir. Övladlarımın haqqını istəyirəm. Üç dənə övlad oturduram Ali məktəbdə. Məmmədov Nasır Əjdəroğlu. Məmmədov Nasır Əjdəroğlu. Azad tələbim. 1-ci Qarabağ. Oğramış ağlarım 3 növbədə. Bilmə, bilmə, bax, bax, eləmə, xaiş eləmə, xaiş eləmə, xaiş eləmə. Mənim ayaqlarım bütün də belədir. Siz deyirsiniz, yaxınlaşma mənə. Thank you.
Gördüğünüz kimi əziz izləyicilər, saat 4-də aksiyanın başlanmasını ilan olunmuşdu. 12 dəqiqədir ki, hətta 14:35-dən belə aksiya başlayıb. Üzr istəyirəm, 15:35-dən aksiya başlayıb. Artıq 30-dan çox cəbhəçilər, aksiya iştirakçıları saxlanılıb. Əziz izləyicilər, gördüyünüz kimi özünüz hal-hazırda gördüyünüz kimi polislər vətəndaşlara, aksiya iştirakçılarına çox vəhşicəsinə təzyiq göstərərək ərazidən uzaqlaşdırdılar. Hətta qadınların belə saçlarından yoldular. Bizi niye çekirsin? Sizi kim gönderir bura? Olmur akı. Olmur, olmur. Burada hamının bir daha məqsədi var. Abi ne diyorsan buna? Anam gülüyor. Gelmiş iki günleri sərbəst toplaşmaq azadlığı əldə edək. Bundan sonra siyasi məhbuslara azadlığı, sərhədlər açılması, ondan sonra qazilər ölümünə son, bundan başqa iqtisadi tələblər irəli sürəcək. Onu yavaş, ehtiyatlar. Ehtiyatlar, diktatura! Azadlık! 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 Şəkər xanımı bırakın, azadlık! Şuarınız nədir?
Şahrımız Serhat'tan nasıl bahsediyor? Özünüzü təqdim edin. Rövşan Seyrov Azərbaycan Konservasyonu alimatçısınız. Deməli, əsas məsələ, sərbəst toş başlama azadlığı verilsin. Siyasi məhbusları azadlığı verilsin. Sərhətlərin açılması. Belə polislər bizə aparması. Azad gəlsin. Ayaqlarımı çək, ha. Sərhətlərin açılması. Siyasi məhbusları azadlığı verilsin. Yox, təmir olun. Səbəb görə açıq Adınız soyadınız? Sadıqov, Sadıq. Tələbiniz nədir? Tələbiniz nədir? Yol ver, yol at. Yavaş, yavaş, yavaş. Atabilərsən. Gördüyünüz kimi zor tətbiq edərək polislər yenidən həm jurnalistlərə, həm vətəndaşlara, aksiya iştirakçılarına hər kəsə zor tətbiq edir. Artıq keçidin o bir üzündən gediş-gəliş yollarını bağlayıblar, insanlara oradan keçməyə icazə vermirlər. Bir neçə televiziya kanallarında demək mövzu qaldıraq da. Gəl. Sonra da başlayırıq. Adam var orada. Gel. Buyur. Hanım buyur. Şuraya atın bak. Atın. Bir şey atın.
İzleyicileri, gördüğünüz kimi bugün 11 noyabr 16.00'a Bakışehir İcra Hükümetinin karşısında aksiya təşkil olunmuşdu və aksiya təşkil olunmuş sayılır. 50-dən çox aksiya iştirakçısı saxlanılıb. Qabağaz qulyaraq getsin. Çiyinlə vurma mənə. Dedim də sənə. Ehtiyatlı hərəkət elə ha. Görməmişəm, indi mənə nə edib məni.
Rafiq Zeynallı adlı şəxsi yenidən əraziden uzaqlaşdırdılar. Bu yaşta mənə təqib olar. Ne oldu? Anaq istəyir. Atmaq istəyir qırağa. Bilməyəm, kimdir, nəsə çəkdir ki, mən istəyir. Bu da maskalardan birini verir, ne olar? Yarab yoxdur. Şun olmuş, şun olmuş. Вот оттуда. Оттуда что? Заходите. Оттуда проходите. Проходите. Встал. Куда сюда? Buraya gelmek istediniz nedir? Buraya gelmek. Məqsədim neçə? Geldim ki... Adınız, soyadınız? Gözlüyüz ama. Gözlüyüz. Adınız, soyadınız? Tələbiniz nədir? Tələbiniz. Adınız, soyadınız? Yol verin. Adınız, soyadınız? Yol verin.
Cəfərov Sami. Cəfərov Sami. Daha iki nəfər də saxlanıldı. Əziz kanalımız izləyiciləri, gördüyünüz kimi hal-hazırda aksiya iştirakçılarından 60-dan çox aksiya iştirakçıları saxlanılıb. Aksiyada polislər vətəndaşlara, aksiya iştirakçılarına zor tətbiq edərək, onları maşınlara mindirilərək ərazidən uzaqlaşdırdılar. Aksiya iştirakçılarından Tofiq Yaqublunu da aparıblar. Bir neçə, hətta cəbhəçilərdən daha çox idi. Sıravi vətəndaşlar da var idi. Öz tələblərini, öz şüarlarını səsləndirməyə gəlmişdilər. Thank you.
Ədalət, milli hökumət, ədalət, milli hökumət. Azadlıq, ədalət, milli hökumət. Əlimi vurma günə. Zor tətbiq eləməyin. Adınızı soyadınız. Qanunla. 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 Aman bu konuşmanı. Bu öz başınalığa yox deyirik. Etiraz edirik. Nə qədər olacaq? Yaşa bilmirik. Gördüyünüz kimi daha 4 nəfər saxlanıldı. Ora bağlı. Ora bizim üçündür, sizin üçündür. Camaat gəlir, bir dəqiqə. Uzaqlaşın. Daha 2 nəfər saxlanıldı. Gəlməti məqsədiniz nədir? Yaxşı deyim. Ay, bir deyim, bu da
adınız? Qancıqlar. Baxın, xeyirlidir, bu da nə şeylimə. Qatır bunlar. Boynunuz keçməyə. Siz gəlin bura. Boynunuz keçməyə. Gəl bura dedim. Keçin olacağım. Keçin olacağım. Gördüğünüz kimi, əziz qalan izləyiciləri, gördüğünüz kimi artıq 45 dəqiqədən çoxdur ki, aksiya davam eləyir. Aksiya davam eləyir və davam eləməyinə, sakitləşməyinə baxmayaraq yenidən insanlar, hələ də aksiya iştirakçıları saxlanılır. Kıza Səfər Sol. Kıza Səfər Sol. Gəlməki məqsədiniz nədir? Ölkədə azadlıq istəyirəm. Azadlıq olmalıdır bu ölkədə. Gördüyünüz kimi əziz izləyicilər, keçidlərin bütün çıxışları postpatrullarla bağlıdır. İnsanların gediş-gəlişinə mane olurlar. Bu bir çıxışı, iki çıxışı və bu üç. Sonunda da o bir çıxış. Hətta insanları belə orada saxlayıblar, icazə vermirlər oradan keçməyə. İnsanların gedişinə, gəlişinə mane olurlar. Devlet dostu, İlham Aliyev, Sefa Bey,
Yürümeliyim bu adamın kısmıyla. Bir şey yapalım mı? Sen size çabuk tanıştırma. Adınız, soyadınız, ha. Aksi iştirakçısınız. Adi vətəndaşı belə saxladılar, əziz izləyicilər. Və zor tətbiq edərək əlbəttə ki, həmişəki kimi. Thank you.
Əziz izləyicilər, gördüyünüz kimi 11 noyabr saat 16:00-a Bakı Şəhər İcra Hakimiyyətinin qarşısında aksiya təşkil olunmuşdu. 16:00-da təşkil olunmağına baxmayaraq, artıq 15:30-dan aksiya baş tutmuşdur. 50-dən çox insan saxlanılıb, bəlkə də çox. İnsanların öz şüarlarını deməyə İnsanlar öz şüarlarını deməyə icazə vermədilər. Aksiya iştirakçılarını post patrolu maşınlarına mindirilərək ərazidən uzaqlaşdırdılar. Əziz izləyicilər, kanalımızı izləməyi unutmayın. Bəyənin, paylaşın ki, hər kəs görsün.